Hoş gördüyüz izleyiciler. Kanal 3 efirində Açıq Söz proqramının növbəti buraxılışı ilə qarşınızdayıq. Əziz izleyiciler, bugün ölkədə sosial-iqtisadi durumdan danışacağıq və ölkədə tanınmış iqtisadçı Respublika Alternativ Partiyasının icra katibi Natiq Cəfərli hal-hazırda efirimizdədir. Bizimlə olun, bizimlə qalın, az sonra söhbətimizi davam etdirəcəyik. Natiq bəy, xoş gördük. Hər vaxtınız xeyir olsun. Studiyamızda sizi görməkdən şadıq. Dəvəti görə mən də təşəkkür edirəm. Çox sağ olun. Natiq bəy, nə baş verir? Yanvar ayının, biz hər zaman deyirik ki, adətən savaşdan çıxan xalqı, o müzəffər hökumət, müzəffər komandan, müzəffər prezident adını nə qoyursa qoyaq, bir mükafatlandırmalıdır. Savaş tarixlərində belə şeylər olub. İkinci Dünya Savaşından sonra elə Stalin də bu işi görüb. Amma savaşdan ay yarım sonra, yanvar ayının üçündə bu benzinin və dizelin qiymətinin qaldırılması, dizelin xüsusilə 33% qaldırılması və suyun qiymətinin qaldırılması. 31 deməli yanvarda suyun 100% qiymətinin qaldırılması və bu proses davam etdi, gəldi, enerji daşıyıcıların qiyməti qalxdı və qalxmayan təkcə insanların, belə deyək, rifah səviyyəsidir, onların qazancıdır, maaşlardır və s. və s. Mən istəyərdim ki, bir iqtisadçı kimi, həm də siyasətçi kimi bu məsələləri sizinlə danışaq. Bəlkə də bu ötən aylarda bu məsələlərə müəyyən mənada işarə etmişik. Amma get-gedə problem daha da dərinləşir və hara doğru gedir bu problem? İlk öncə bu suala cavab istəyərdik sizdən. Əslində, hökumətin özünün verdiyi rəsmi rəqəmlərdə biraz qəliz dildə yazılsa da, problemlərin nə qədər dərin olduğu hətta rəsmi rəqəmlərdə belə özünü biruzə verir. İnflasiya rəqəmləri tarixi maksimumlardadır, son illərdə ən yüksək, son ən azından 4 ildə ən yüksək səviyyədədir. İnsanların real gəlirləri azalıb, nominal gəlirlər artsa da inflasiya o nominal gəlirlərin böyük bir hissəsini yeyib, ona görə də real gəlirlər azalıb. İşsizliklə bağlı rəqəm açıqlandı, son rəqəm açıqlandı, 6.8%-dir, halbuki 19-cu ildə rəsmi rəqəmlərdə 4.7-4.8% göstərilirdi. Yəni, rəsmi rəqəmlər belə, hansı ki Azərbaycan statistikasının nə vəziyyətdə reallıqdan qaça bilir. Bəli, nə vəziyyətdə olduğunu hamımız bilirik. Azərbaycanda statistika siyasiləşib, yəni siyasi ritorikanın ifadəsinə çevrilib. Amma bunlara baxmayaraq, hətta rəsmi statistika belə vəziyyətin getdikcə gərginləşdiyini, sosial-iqtisadi vəziyyətin ağırlaşdığını, işsizliklə bağlı problemlərin artdığını, insanların gəlirlərinin azaldığını əyani şəkildə göstərir. Düzdür, bunu biraz pərdələyərək elan edirlər, rəsmi statistikanı elə qəliz dildə ifadə edirlər ki, sanki insanlar bunu anlamasın, amma insan gündəlik güzaranında vətəndaş bunu görür. Və sizin də sözünüzə qüvvət və müharibədən sonra belə bir ehtimal var idi ki, sosial-iqtisadi sahədə ciddi islahatların, köklü dəyişikliklərin şahidi olacaq. Çünki hərbi qələbə, doğrudan da möhtəşəm Azərbaycan ordusunun hərbi qələbəsi doğrudan da möhtəşəm bir qələbə idi. Azərbaycan torpaqlarının böyük bir hissəsini işğaldan azad olundu. Düzdür, digər problemlər də var. Rus sülh məramları ilə bağlı problem qalır və çox təəssüf ki, yaxın illər bizim başımıza ağrıdacaq. Amma ən azından torpaqların böyük bir hissəsinin nəzarəti özümüzə qaytara bildik, işğaldan azad edə bildik. Və nəticə itibarilə bundan sonra iqtisadi-sosial məsələlərin daha ciddi həllini gözləyirdi, hamılıqla onu gözləyirdi. Amma görünən odur ki, hökumət başqa resurslar tapmadığına görə, yəni islahatın özü bir ağrılı prosesdir. İslahat elə asan məsələ deyil. Sistem dəyişikliyi, iqtisadi islahatlar, sosial islahatlar müəyyən ağrılı proseslərlə özünü ifadə edir və bir çox klanların, məmurların, hakimiyyət daxili qrupların maraqlarına da toxunur. Ona görə o maraqları toxunmamaq xatirinə bu qələbənin bədəlini, belə deyək, insanlara yükləməyi üstünlük təşkil elədi. Yəni, belə çox təəssüf ki, belə bir yanaşma gördük. Çünki sosial xərclər, sosial xərclərin artırılmasını gözləyirdik, əvəzinə kommunal xidmətlər artdı, benzinin qiyməti artdı, dizelin qiyməti artdı. Sizin verilişlərin birində biz bu barədə danışırdıq, o zaman hökumət nümayəndələri deyirdilər ki, dizelin qiymətinin artması heç nəyə təsir etmir. Qiyməti qalxıb, logistikanın qiyməti qalxıb. Bütün bunlar təbii olaraq qalxmalı idi. Birdən-birə 33-34% dizel yanacağının qiymətinin artması maya dəyərinə ciddi təsir etməli idi ki, necə ki etdi.
Bugün mesela Azerbaycan'da meyvenin kıymeti, meyve tərəvəzin kıymeti keçenlere nispeten yüksektir. Kent təsarrufatı məhsullarının kıymeti yüksektir. Erzak kıymetleri həftəlik artım tempi gösterir artık. Yani həftənin əvvəli ilə sonu arasında artık erzak kıymetlerinde bir neçə qəpik o sürünən inflyasiya prosesini şahid oluruq. Sanki qəsdən düşünülmüş bir modeldir ki, insanın nəzərinə çatmasın. Həftədə 1 qəpik, 2 qəpik, 3 qəpik belə. Ayın sonunda görürsən ki, hər erzak məhsullarının qiymətində hər birində 20-30 qəpik fərq yaranıb. Bəzilərində hətta 1 manat fərq yaranıb və bu ciddi narahatçılıq doğurur. Və sosial-iqtisadi problemlərin həlli gecikdirildikcə, insanların sosial vəziyyəti ağırlaşdıqca Azərbaycanın müharibədən sonra önünün açıldığı və islahatlar üçün daha mümbit şəraitin yarandığı da arxa plana keçir. Sözümün canı ondan ibarətdir ki, heç kəsə sir deyil, müharibədən sonra Prezident İlham Əliyevin kifayət qədər güclü reytingi var idi və insanlar o reytingi görürdülər. Yəni bu qələbənin arxasında duran Ali Başkomandan kimi bu reytingi haqlı olaraq ona təsis eləmişdilər, necə deyərlər. Və hamı da gözləyirdi ki, bu reytingdən istifadə edərək daha sərt və daha radikal islahat addımları olmalıdır. Daha radikal islahatlara, sistem dəyişiklikləri olmalıdır, siyasətdə dəyişiklik olmalıdır, yerli özünü idarə etmədə dəyişiklik olmalıdır, iqtisadi proseslərdə dəyişiklik olmalıdır, oliqarxik sistemə qarşı ciddi mübarizə olmalıdır. Yəni prezident dəfələrlə çıxıb deyib, bu yaxınlarda yenə dedi ki, Azərbaycanda məmurlar bizneslə məşğul olmamalıdır. Yaxşı, bizə niyə şikayət edir ki prezident? Biz vətəndaş olaraq bunun qarşısını necə ala bilərik? Bizim qarşısına olmağın yeganə yolu oydu ki, normal seçki sistemi olsaydı, gedərdik seçkilərdə səs verərdik, başqa parlament çıxardardıq, başqa prezident seçərdik, ondan tələb eləyərdik ki, məmurların bizneslə qarşısına olmasını maneçilik törət, qanunlar çıxar, parlament normal çalışsın. İndi biz neyini, vətəndaşa dəfələrlə şikayət olunur ki, məmurlar bizneslə məşğul olur, olmamalıdırlar. Bunun qarşısına alan strukturlar da prezidentə tabə edir. Niyə, Natiq bəy, sözün qüvvəti olaraq? Ölkədə qiymətlərin artması ilə bağlı bir tarif şurası var. Hı-hı. Tarif şurasının başında Mikayıl Cabbarov da, yəni İqtisadiyyat Naziri, bütün şuraların başında əksəriyyətin Mikayıl Cabbarovdur. Siz necə düşünürsünüz? Bu qədər qiymət artımı olur, bu qədər etirazlar olur. Niyə prezident özünü kənarda qoyur bu proseslərdən? Sanki narazılıqdan qaçır. Halbuki prezidentin iradəsindən kənar bu şeylər ola bilər mi sizcə? Əlbəttə, mümkün deyil. Yəni, qiymət artımı çox güman ki, prezidentlə razılaşdırılır. İstəyir dizel yanacağı olsun, benzin olsun, təbii qazın limiti ilə bağlı məsələ olsun ki, hansı ki sonuncu dəfə biz bunun şahidi olduq. Təbii suyun qiyməti, içməli suyun daha doğrusu qiymətinin artması olsun. Bu prezidentlə razılaşdırmadan mümkün deyil. Sadəcə mənə belə gəlir ki, indiki yeni iqtisadi komanda, yeni deyəndə artıq yeni də deyil, bir neçə ildir artıq fəaliyyətdədirlər bunlar. Prezidentə təqdimatı bu cür edirlər. Azərbaycan prezidentinin diplomatiya ilə bağlı, xarici siyasətlə bağlı həm təhsili, həm təcrübəsi kifayət qədər yüksək səviyyədir. Amma iqtisadi təhsili də yoxdur. İqtisadi məsələlərlə dərindən bilməyə borcu da yoxdur. Yəni dünyada bizdə belə bir təsəvvür var ki, prezident ümumiyyətlə hər şeyi bilməlidir. Yani her şey yolda çekmek. Komanda ne üçündür? Onu deyirəm də, bəli. Yolda çekmek bilməlidir, nə bilim, iqtisadiyyatı da, sosial hayatı da, hərbini də, diplomatiyanı da, elə deyil. Prezidentin hər bir sahə üzrə yaxşı məsləhətçiləri, yaxşı komandası olmalıdır ki, gətirib təklifləri hazırlasınlar, bişirsinlər, çıxartsınlar ortalığa, o da baxandan sonra qərar versin ki, hansını seçir. İndi söhbət ondan gedir ki, prezidentə uzun müddətli dəfələrlə məruzə edirdilər ki, təbii insansılar ziyanlı işdir. Bunu məruzə edən şəxslər prezidentin özü də tələb eləməli idi yeri gəlmişkən ki, niyə ziyanla işləyir? Gətirin ortalığa bir sənəd qoyun, rəqəmlər qoyun ki, niyə məsələn Soqarda ziyan var, niyə Azərqazda var, Azərsuda var, Azərenerjidə var, Azərxalçada var, nə bilim, hər yerdə var da, harada Azərbaycanın dövlət şirkəti varsa orada ziyan var. Niyə bu ziyanla işləyir? Sadəcə dedilər ki, bu ziyanla işləməyin qarşısını almağın bir struktur dəyişikliyi lazımdır, idarə etmə dəyişikliyi. Bunun üçün bir investisiya holdingi yaradıldı keçən ilin avqust ayının 6-sında. Və paralel olaraq dedilər ki, dotasiyaları azaltmaq üçün başqa yol yoxdur, qiymətlərin də artımına getmək lazımdır. Ümumilikdə dotasiyaların azaldılması, ziyanla işləməyin qarşısına alınmasının istəyir özəl sektor olsun, istəyir dövlət sektor olsun. Qızıl qanunu nədən ibarətdir? Birinci xərc və gəlir hissəsini çox şəffaf şəkildə araşdırırsan. Nə qədər gəlirim var, nə qədər xərcim var. Sonra başlayırsan xərc hissəsini azaltmağa, harada mümkündür.
Fərq hissəsini azaldıqdan sonra, gəlirlə xərci bərabərləşdirdikdən sonra artıq qiymət artımına ehtiyac yaranır. Bizdə tamamilə tərsindən başladılar. Birinci qiyməti artırdılar bütün sahələrdə və sonradan indi hesablamalar gedir və rəsmi açıqlamalar verilir ki, indi biz audit yoxlamalar aparırıq ki, görək ziyanla işləməyin qarşısını necə ala bilək. Elə olmur axı, birinci audit yoxlaması olmalıdır. Azərbaycanda korrupsiya ən şəffaf sahələrdən biridir də, yəni hamı hər şeyi bilir. Yəni birinci yoxlamaq lazım idi ki, niyə görə satın almalarda qiymətlər şişirdilir? Niyə Azərsuda məsələn bu qədər problem var, bu qədər borcu var Azərsunun? Yəni milyardlara yaxınlaşıb borcu, yəni yığılmış borcu yaranış günündən bugünə. Niyə yaranıb bu borcu? Niyə məsələn başqa yerlərdə bir adi bir motor, su motorunun quraşdırılması, məsələn 100 manatadır, Azərsuda bu 800 manatdır. Bax, bu suallara cavab olmadıqca, bu yükün qiymət artırılması yolu ilə pis idarə etmənin bədəli insanların çiyninə yüklənir. Bu da təqli olaraq narazılıq yaradır. Yəni, bir müddət hələ də Azərbaycan prezidenti doğrudan da hərbi qələbənin, zəfərin kifayət qədər ciddi effektindən istifadə edəcək. Amma bir müddətdən sonra bu problemi yaradacaq. Bir ildən, iki ildən, üç ildən sonra insanlar o sosial problemlər artdıqca, iqtisadi problemlər artdıqca bu insanlarda sual yaranacaq ki, yaxşı, bizim dolanışımız niyə məsələn başqa post-sovet ölkələrindən aşağıdır, niyə Qazaxıstandan aşağıdır, niyə Rusiyadan aşağıdır? Məncə artıq o etirazlar, narazılıqlar başlayıb, o narazılıqların bir etirazlara çevrilmə prosesi var. Əlbəttə, bunun üçün də yəqin ki, müəyyən siyasi sürəc lazımdır da. İnsanlarda hələ də ümid var, biz bu son yay aylarında bir böyük əksəriyyət rayonlara səfərlər etdik. İnsanlarla yerlərdə görüşdük, danışdıq. Kifayət qədər hələ də ümid var ki, insanlarda İlham Əliyev ciddi addımlar atacaq, müəyyən dəyişikliklər edəcək. Bu ümidi sındırılandan sonra çox çətin olacaq. Prezidentin reytingi çox sürətlə də aşağı düşməyə başlayacaq. Və növbəti illərdə idarə etmədə yaranan problemlər, sosial-iqtisadi həyatda yaranan problemlər bumerang effekti ilə geri dönəcək. O zaman iki yol qalır. Ya 2013-14-cü ildə başlanan o sərt, total əzmə üsuluna keçmək. Bunun effekti olmadı, gördük. Hamımız getdik həbsxanada, yatdıq, çıxdıq öz fəaliyyətimizi davam etdirdik. Yəni, nə baş verdi ki, nə dəyişdi ki, insanlar həbslə olsaydı və yaxud da belə total nəzarətlə olsaydı, Şimali Koreya dünyanın ən inkişaf eləmiş ölkəsi olardı. Niyə ola bilmir? Deməli, bu həbslə olmur. Deməli, bu sıxmaqla olmur. Bir yol bu qalır. Mən inanmıram və ümid edirəm ki, bu yola gedilməyəcək. İkinci yol isə doğrudan da əsl islahatlara start vermək məsələsi gələcək ortalığa. Yaxşı, bu seçənəklərdən ən böyük və ən yaxşısı əsl islahatlara start vermək isə niyə gecikdirilir? Niyə biz zaman itiririk? Zaten itirdik. Biz 2004-cü ildə başlamalıydı. Xatırlayın da, 2004-cü ildə Bakı-Tbilisi-Ceyhan fəaliyyətə başladı, böyük neft pulları gəldi. Azərbaycanda hər şey yaddan çıxdı. Niyə o zaman, məsələn, pambıqçılıqdan danışılmırdı? Məsələn, 2004-cü ildə Azərbaycanda, 2004-cü ilə qədər, pambıq yığımı ildə 214-215 min ton idi. Neftdən öncə? Neftdən öncə, böyük neft pullarından öncə. Niyə onu birdən-birə yaddan çıxarıldı, 40 bin tona qədər düşdü, 5 dəfə düşdü. Sonra neftin qiyməti düşdü 2014-15-ci illərdə, birdən-birə pambıq yada düşdü. Təzdən pambıq əkməyə başladılar və indi 2004-cü il səviyyəsində yeni çatmışıq. 215-216 min ton pambıq yığa bilirik. Keçən il bu qədər olub, bu il biraz artıq olması gözlənilir. Yəni, siz o vaxt itirdiniz də, 2004-dən 2014-15-ci ilə qədər 10 il vaxt itirdiniz. Heç nəyə fikir verməziniz. Yerli istehsalla bağlı problemlər həll olunmadı. İndi yenidən yerli istehsal yada düşüb, qeyri-neft sektoru yada düşüb, qeyri-neft sektorunun ixracatı yada düşüb. Axı bu zaman itirildi də, 2004-də başlasaydı köklü islahatlar, biz indi ən azından Şərqi Avropa ölkələrinə yaxınlaşılmış bir həyat səviyyəmiz var idi. Bax, bu zaman itirildi. 10 il bax, bu zamanı itirdiniz o zaman. İndi yenədən həmin zaman itkisinə gedir. Yəni, alternativi yoxdur axı köklü islahatlara. Mən Natiq bəy, izləyicilərlə nəzərinə çatdırıram ki, iqtisadçı Respublikası Alternativ Partiyasının icra katibi Natiq Cəfərli ilə açıq sözün efirindəyik. Çıxış yollarını da göstərəcəyik. Amma təbii ki, öncə qüsurları qeyd eləməliyik. Olduğu kimi, ünvanlı şəkildə qeyd etməliyik. Natiq bəy qeyd etdi ki, hər zaman dizelin qiymətini qaldırmasından bağlı dedilər ki, qiymətlərə təsir etməyəcək. Biz bunu 2015-ci ildə, bəlkə də dünya praktikasında
bankçılıq tarixində ilk dəfə idi ki, Azərbaycanda iki dəfə inzibati devalvasiyanı biz şahid olduq. Biri fevralın 20-sində, biri ilin sonunda. 1 manat 5 qəpik, sonra 1 manat 55 qəpik. Sonra da üçüncü də uzanan devalvasiya. Uzanan devalvasiya oldu ki, 1 manat 70 qəpik. İndi real orada dayanıb da. Orada bəzi deputatlar var idi, çox maraqlıdır. Deyirdilər ki, dollar və yaxud da valyuta ancaq xaricə gedənlərə lazımdır. Ölkənin bu qədər bəsit, bu qədər primitiv. Biz deyil, maaşı dollarla almırıq biz ki, bizə nədə qoyuruz. Yəni, hər şeyə bir bəhanə gətirirlər. Halbuki dünyanın istənilən nöqtəsində, hər hansı bir devalvasiya olarsa, bir inflyasiya olarsa, orada bir indeksasiya var. Əlbəttə. Niyə Azərbaycan hakimiyyəti indeksasiyaya getmir? Azərbaycan hakimiyyəti, hökuməti indeksasiyanın başına min oyun açıb. Əvvəllər inflyasiya görə indeksləşdirilirdi gəlirlər, həm təqaüdlər, həm maaşlar. Sonra gördülər ki, devalvasiya olan ili 12% keçdi inflyasiya. Yəni, bunlar birdən-birə maaşı 12%. Bu hətta rəsmi inflyasiyadır, qeyri-rəsmi 30% keçmişdi. Çünki çox ciddi qiymət artımı var idi. Amma nə qədər sıxsalar da rəqəmlərlə, nə qədər oynasalar da, daha iki rəqəmli rəqəm alınmalı idi, necə ki, alındı 16-cı ildə. Yəni, burada gördülər ki, alınmır da, birdən-birə maaşların 12%-13% təqaüdləri artırmaq doğru deyil. Və başqa bir üsul tapdılar. Fikirləşdilər ki, bundan sonra 2017-ci ildən biz orta əmək haqqının artım tempinə görə indeksləşdirəcəyik. Bu çox asandır da, tavandan götürülmüş rəqəmlərdir. Yazırlar ortalama 1-2%, 3% və ona uyğun da indeksləşmə aparırlar. Sonradan prezidentin bir çıxışı oldu 2017-ci ilin sonu, 18-ci ilin əvvəllərində ki, Azərbaycanda gəlirlər sürətlə artır. İndi bunlar fikirləşdilər. O da seçki öncəsi. Bəli, bəli, tamamilə doğrudur. 18-ci il seçki öncəsi. Prezident seçkilərindən 3-4 ay qalmış. İndi bunlar fikirləşdilər ki, neyniyək, bəs prezident elə deyib, baxı, bizdə orta nominal əmək haqqı artmalıdır da, bu deyib, baxı, sürətlə artır. Bunu artırmaq lazımdır. Artırdılar 5%, 6% göstərdilər, bununla indeksləşdirdilər, sonra gördülər yenə artım tempo ola bilər, alınmır, təzdən qayıtdılar inflyasiya. 2,3% inflyasiya oldu deyən inflyasiya qədər görə tənzimlədilər. Sonra indi fikirləşdilər ki, birdən inflyasiyanı yenidən kontrol altılmaq mümkün olmayacaq. Yenidən qayıtardılar orta aylıq nominal əmək haqqının artım indeksinə görə indeksləşməyə. Bax, belə rəqəmlərlə rəqs edəydi Azərbaycan hökumətinin çoxdan ki peşəsidir. Rəqəmlərlə çox yaxşı janglorluq eləyə bilir, yəni rəqs eləyə bilir. Və bu rəqəmlərlə oynaya-oynaya bu indeksləşmə məsələni ikinci tərəfə atdılar. Amma bir şey dəyişdi, yəni haqqına danışmaq lazımdır. Minimum əmək haqqında çox kəskin artım oldu. 134-135 manatdan birdən-birə 250 manata qədər minimum əmək haqqı artdı. Burada da nəyə görə bu qərar birdən-birə güclü qərar verildi, demək, pul da dəyərdən düşdü. Pul dəyərdən düşməsi ilə paralel. Məlum oldu ki, Gürcüstan və Ermənistandan bizim minimum əmək haqqımız aşağı. Və bu çox ciddi siyasi bir təsir mexanizmi var. Cənubi Qafqazın lideri ölkəsi falan. Cənubi Qafqazda ən aşağı əmək haqqı, minimum əmək haqqı ən aşağı səviyyədə idi. Və ondan sonra prezident qərar verdi, yenidən biz üçüncü yerə qalxdıq. Yəni, Rusiya, Belarus, Qazaxıstan, Azərbaycan, dördüncü yerdə Azərbaycan qərarlaşdı, minimum əmək haqqı artdı. Amma burada nə problem yaşandı? Biz bunu dəfələrlə dilə gətirmişik. Azərbaycanın vergi sistemində, vergi qanunvericiliyində böyülünə çalışanlar, yəni fərdi sahibkarların sosial müdafiə fonduna ödənişləri minimum əmək haqqını indeksləşib. Yəni o zaman 130 manat olanda, 136 manat olanda minimum əmək haqqı faiz dərəcəsinə görə daha az sosial müdafiə fonduna 25 manat idi, indi olub 62 manat 50 qəpik. Tamamilə doğrudur. Hətta fəaliyyət növü var ki, 50% ödənilməlidir minimum əmək haqqının. Deməli, o tərəfdən qaytarır. 125 manat hər ay sosial müdafiə fonduna ödəniş var. Bunun məntiqsizliyi və belə çox absurdluğu ondan ibarətdir ki, dövriyə nəzərə alınmır. Yəni, insan var ki, fərdi sahibkardır. Tutalım ki, mən rəsm çəkir, yəni saytda dizaynerdir məsələn, fərdi sahibkardır. Bunun gəliri ola bilər 500 manat olsun, ola bilər 600 manat olsun, ola bilər 400 manat olsun, ola bilər hətta 300 manat olsun ay ərzində. Bu gəlirlər nəzərə alınmır, ancaq sosial müdafiə fonduna ödənişlər minimum əmək haqqını indeksləşdiyinə görə elə ola bilər ki, bu adam 300 manat qazansın, onun 62 manat 50 qəpini və yaxud da elə fəaliyyət növü ilə məşğul ola bilər ki, 125 manatını vergi şəklində sosial müdafiə fonduna versin. Bu absurddur. Absurddur. Yəni, sosial müdafiə fonduna ödənişlər minimum əmək haqqından
ayrılmalıdır. Yəni bu qanunvericilikdə dəyişiklik olmalıdır. Biz bununla bağlı təkliflər də səsləndirdik, hətta rəsmi müraciət də olub, baxılmadı təəssüf ki. Çünki bu 100 indi sabah tutalım prezident yenidən fərman verə bilər ki, minimum əmək olacaq 400 manat. Əgər Ermənistanda, Gürcüstanda birdən-birə artsa, onlara paralel olaraq bizdə də artar. Bizimki bəhsə-bəhsə. Bəli. Və artsa nə olacaq yaxşı? Onda yenə sosial müdafiə fonduna ödənişlər artırılmalı olacaqlar. Və sonra da deyirlər ki, vergidən yayınmağa çalışır insanlar. İnsan neynəsi? Görür ki, 500 manat fərdi sahibkardır, səhərdən axşamacan çalışır, 500-600 manat pul qazanır. Bunun az qala, nə bilim, 15-20 faizini sosial müdafiə fonduna hələ ən yaxşı halda əlindən alırsınız. Hələ bunun başqa ödənişləri də var. Yəni indi sığortaya ayrıca indi tibbi sığorta tibbi sığortaya ayrıca ödənişlər var, digər ödənişlər var. Əmək hüququnu itirənlər üçün ayrıca fond yaradılıb. Ora 0.5 faiz. Uzlu əməyə görə əlavə. Yəni bunların hamısı var. Yaxşı bu minimum əmək haqqını artırırsınız, lap yaxşı. Bunu vergi tərəfini də düşünmək lazımdır. Bu mənim üçün çox belə böyük örnəklərdən biridir ki, Azərbaycan hökuməti o məşhur Lətifədə olduğu kimi qulaqları kəsir sonra sayır. Gerçəkdir. Amma qulaqları kəsir bəzən saymır da. Nəyə görə? Məsələn, son bir ildə müşahidə olunan bir mənzərə var. Ölkədə konkret olaraq nəqd pulla çalışan bir neçə orqan var. Onların başında, yəni o qulaqları kəsən gömrük komitəsi dayanır. Gömrük komitəsinin fəaliyyəti haqqında nə qədər deyirik, nə qədər yazırıq, öz işindədir. Nəyə görə? Burada mənə Bağdatda kör xəlifədir. Yəni, bunu prezident görmürsə, deməli, idarə eləyə bilmir. Görürsə, deməli, ona şərik çıxır. Yəni, bu belə bir məntiq də var. Bir də hər sahədə çalışırlar ki, insanlardan nəyisə tutub qoparsınlar. Elə bir neçə gün öncə Nazirlər Kabinetinin uyğunluq sertifikatı ilə bağlı ortaya atdığı bəhanə də, məncə bunun bir şeydir. Onlayn ticarətə əl qoyublar. Bir kiçik, mən şəxsən özüm, kiçik bir onlayn bu flaşqa deyirik də, bir flaş. Yaddaş kartı. Yaddaş kartı. Yaddaş kartı gəldi, poçta dedilər ki, gömrükdə gərək qeydiyyatdan keçir. Kiçik yaddaş kartına nə gömrük, bu nə deməkdir? Yəni, onsuz siz alırdınız orada onun dövlət rüsumunu. Yəni, hər tərəfdən insanları məhdudiyyətlərlə özləşdirirlər. Bir də bu, mənə maraqlı gəldi Nazirlər Kabinetinin bu uyğunluq sertifikatı ilə bağlı yeni bəhanəsi. Mən istəyərdim, bu barədə fikrinizi eşidək. Nazirlər Kabineti qərar verib ki, ölkə ərazisində satışda, pərakəndə satışda olan qeyri-ərzaq məhsullarının uyğunluq, Azərbaycan bazarına uyğunluğu ilə bağlı sertifikalaşdırma həyata keçirilsin. Və orada maraqlı cəhətlərdən biri odur ki, insanlara, iş adamlarına müxtəlif növ məhsullarla bağlı özlərinin o sertifikat formasını doldurulmasına icazə verirlər. Amma onun təsdiqi yenə müvafiq icra strukturlarında olacaq. Yəni, İqtisadiyyat Nazirliyinin müvafiq idarələrində olacaq. Yəni, bu nə deməkdir? Bu o deməkdir ki, mən iş adamıyam, bu yeni qaydalara görə bir forma doldururam, göndərirəm, mənə deyəcəklər ki, forma düz deyil. Gələcəm həmin ora, vaxtım gedəcək, məndən rüşvət istəyəcəklər və yaxud da deyəcəklər ki, 50 manat ver, biz dolduraq, doğrusunu biz bilirik. Necə ki, müxtəlif dövlət idarələrində xatırlayırsınızsa, ərizə yazanlar ştatı var idi. İnsanın savadı vardı, özü ərizə yaza bilər. Gəlib oturan kimi deyirdilər ki, 10 manat ver, biz sənin yerinə ərizə yazaq. Bax, ona bənzər bir şey var. İkinci təhlükəli məsələ ondan ibarətdir ki, qeyri-ərzaq məhsullarının təhlükəli növlərinin siyahısı hazırlanacaq. Nazirlər Kabineti bu siyahını hazırlayacaq və siyahıya uyğun olaraq da artıq iş adamının ixtiyarı olmayacaq özü doldurmağa. O müfəttiş gəlməlidir, yoxlamalıdır, uyğunluq sertifikatı verməlidir, bundan sonra pərakəndə satışa icazə veriləcək. Tam absurddur. Niyə absurddur? Çünki ölkədə istehsalla məşğul olanları nəzarət edən onlarla dövlət qurumu var. Nə bilim, bunun epidemioloji sahəsi ilə məşğul olan, bunun standartlara uyğunluğu ilə məşğul olan, bunun sertifikatlarını verən dövlət qurumları var da yerli istehsal. Zaten bizim nə yerli istehsalımız var ki, hələ bir süni maniyələr də yaradır. Əynimizə bir köynək, bir corab istehsal eləyə bilmir Azərbaycan. Yəni, bunu düşünməkdənsə, bunu təşviq etməkdənsə, istehsalı genişləndirməkdənsə yeni bir maniyə yaradılır. İkinci absurd tərəf ondan ibarətdir ki, bu ithal mallarına dair. Yəni, ölkəyə gətirilən mallara dairdir. Yaxşı, gömrük komitəsi sərhəddə bütün uyğunluq sertifikatlarını yoxlayır. Bəli.
Bütün malların sertifikatı olmasa, zaten gömrük komitəsi insanları canlı boğazına yığır. Lazım olan, olmayan 100 kağız. Yəni birinci etap elə uyğunluq sertifikatı. Bəli, uyğunluq sertifikatı istəyir, məhsulun mənbəyi ilə bağlı məlumatlar istəyir. Hətta onun hansı ölkədən gələrkən orada hansı qaydalarda saxlanılması ilə bağlı məlumat istəyir. Yəni bütün məlumatları istəyir. O nəyə görə çox istəyir? Çünki sən onun birini tapa bilməyəndə deyir, hə, indi gəl oyun, əyləş, söhbət eləyək, görək ki, o kağızı niyə itirmirsən? Gəl, indi o kağızın bədəlini göy kağızla ödə. Yəni, bax, elə bir sistem qurulub. İndi yaxşı, ölkəyə mal gəldi. Gömrük bunu ölkəyə buraxdı. Mən pərakəndə satışçıyam. Mən niyə buna yenidən uyğunluqla bağlı hansısa kağız almalıyam, icazə kağız almalıyam? Hansı məntiqlə? Axı, bunun istehsalçısı mən deyiləm, mən bunun satışçısıyam da. İstehsalçısı mən deyiləmsə, istehsal Çindədirsə və ölkəyə buraxılıbsa, deməli ölkəyə uyğundur ki, buraxılıb da, gömrükdə buraxmayın. Yaxşı, əgər belə qaydalar tətbiq eləmək istəyirsinizsə, sərhəddə tətbiq eləyin ki, Azərbaycanda uyğunsuz sayıla biləcək. O da hansı kriterləri olacaq, onu da bilinmir. O da yoxdur. O Nazirlər Kabineti yaxın həftələrdə onunla bağlı siyahı açıqlamalıdır. Yaxşı, tutalım kriterləriniz də var. O siyah kriterlərinizi sərhəddə tətbiq eləyin də. Sərhəddən buraxmayın. Mən onda pərakəndə satışçı kimi hardan alıb satacağım bunu? Qaçaq malçı yolu ilə gətirəsi deyiləm ki, ölkəyə. Deməli, bax, burada həm istehsalçı ilə bağlı, həm idxalçı ilə bağlı absurd qərardır bu. Və bunun məntiqi də yoxdur. Yeganə məntiqi odur ki, kimlərəsə yeni vəzifə, yeni pul, bir idarə yaradılacaq, bir agentlik yaradılacaq, onun başçısı olacaq, onun mavinləri olacaq, onun katibəsi olacaq, onun avtomobili olacaq, ofisi olacaq, kimlərin isə qohumu olacaq, gəlib oturacaq orada. Və salam. Və sonra da gedəcək iş adamlarının boğazına çöküb, uyğunluq sertifikatını həm 50 manata, 100 manata, 300 manata, 500 manata satacaq. Və salam. Bu yeri gəlmişkən gömrüklə bağlı dünən bir qrup iş adamları ilə xahiş elədilər, görüşdüm. Ölkəyə vitaminlər gətirirlər, dərman olmayan vitamin vasitələri gətirirlər və tapılmayan dərmanlar da belə gətirirlər. Ya, insanlar bir neçə həftədir gömrüklə vuruşurlar. Əməlli başda vuruşurlar. Nəyə görə vuruşurlar? Çox qəribədir. Onlar mal gətirdikləri mal Latviya malıdır. Yəni Pribaltik ölkələrinin birindən gətirirlər malı. Və orada zavodun invoice qiyməti var. Bəli. Gətiriblər ölkəyə. Özdə indiki dönəmdə çox vacib məhsullardır. Vitamin C-dir, vitamin D-dir, yəni bu pandemi ilə əlaqəli insanların sağlamlığını qorumaq üçün, onların bədəninin, vücudunun müqavimətini yüksəltmək üçün çox geniş tələb görən məhsullardır. Gömrük buraxmır. Niyə buraxmır? Deyir, sizin invoice-də yazıldığınız qiymət doğru deyil. Hə, avtomobillərlə bağlı da eyni şey, eyni məntiqdir. Bunlar deyirlər ki, yaxşı, biz bunu heç onlayn üzünü də görməmişik həmin şirkətin. Müqavilə bağlamışıq, pulumuzu köçürtmüşük, sertifikatını almışıq, invoice-nu almışıq, Azərbaycana gətirmişik də. Yaxın, niyə düzgündür? Deyil, bazarda bu daha baha satılır. Bunlar anlamırlar ki, iş adamı zaten pul kazanmak için getirir. Çok maraqlı bir tendensiyadır bu. İzləyicilərin nəzərinə çatdırım ki, şəxsən mən də Koreya Respublikasından gətirdiyim avtomobillə bağlı eyni problemlə üzləşdim və bugün sentyabr ayında artıq 3-cü məhkəmə iclasımız olacaq. Siz bunu ictimailəşdirdiniz, yaxşı ki. İctimailəşdirdim və məhkəməyə müraciət eləmişəm və deyim sizə, invoice-da olan hüquqi sənəddir, qiymət. Bəli, tamamilə. Onlar orada yazır ki, deməli, gömrük komitəsinin kalkulyatorunda yazır ki, tövsiyə olunur. Mən də bunu məhkəmədə çıxış elədim və hakim də mənlə razılaşdı. Tövsiyə imperativ deyil. Əlbəttə, yerinə yetirilməlidir. İmperativ norma deyilsə, mənim əlimdəki sənəd daha önəmli sayılır və gömrük komitəsi faktiki olaraq, mən buradan bir daha müraciət edirəm, faktiki olaraq insanların cibinə girir, soyğunçuluq edir, bu sahibkarların başına gətiriləndə növbəti oyundur. Və sonradan da qiymət artır. Sonra da qiymət artır bazarda. Deyirlər ki, qiymət niyə artır? Prezident çıxır, danışır, məmurlar danışır ki, qiymət artımına qarşı monitorinqlərə başlayamış. Nə monitorinq? Siz gömrük komitəsinin fəaliyyəti qiyməti artıran əsas faktordur. Həmin iş adamları görün, neyiniblər də? Dünən mən danışırlar, mən qəribə gəlir mənə ki, Azərbaycanda hər şey işitmişdi, bir bu qalmışdı. Gediblər səfirliyə müraciət ediblər Latviya səfirliyinə ki, xahiş edirik o zavodu tapın, o zavod sizə rəsmi məktub göndərsin ki, bizim qiymətimiz budur da, siz də bunu təsdiqləyin, bir məktub şəraitində, şəklində verin, biz bunu gömrük komitəsinə verin. Deyir, onu da almışıq. Səfirlik bizim, deyir, xahişimizi yerinə yetirdik. Onu da almışıq, vermişik gömrük komitəsi, gömrük komitəsi deyir ki, bəlkə səfirlik sizin dostunuzdur. Yəni, bax, belədir də, bax, bu qədər diabırçılıq dünyanın heç yerində ola bilməz. Yəni, siz invoice qiymətini tanımırsınız, özünüz qiymət qoyursunuz.
Ondan gömrük rüsumu hesaplayırsınız. Qiymət şişir. Mən iş adamıyam. Mən sizə nə ödəmişəmsə, məcburam malımın xidmətimin üstünə qoyum ki, ziyan eləməyim də. Və bu nəticə itibarilə də bazarda qiymət qalır. Və gömrük komitəsinin sədri hər ay çıxır tweet atır ki, bir ictimaiyyətə məlumat verir ki, plandan əlavə gömrük komitəsi, nə bilim, 150 milyon, 200 milyon pul topladı. Sanki pambıq topluyor, sanki kolxoz sədridir. Yəni, gömrük komitəsi əlavə dəyər yaratmıyor. Yəni ki, bunlara deyiblər ki, mütləq bu pulu toplamalısan da belə sürəyədir. Yəni, bu özünü, burada bir maraqlı intriqa da var da. Uzun zamandır söhbət var ki, gömrük komitəsinin ayrıca bir qurum kimi qalmasının mənası yoxdur. Mən də onun tərəfdarıyam ki, ayrıca bir qurum kimi qalmasının mənası yoxdur. Çünki bizim gömrük komitəsi gömrüyün fəlsəfəsini bilmir. Hətta bugün də, məsələn, gömrük komitəsinin rəhbərindən soruşsanız ki, sizin niyə hərbi rütbəniz var, onun səbəbini belə bilməyəcək. Çünki bu, hərbdən gələn bir məsələdir, o orta əsrlərdən gömrüklə hərbçilər məşğul olur. Bu da, yəni, kontinental Avropa mədəniyyətindən gəlib, sonra ruslara keçib, sonra da ruslardan bizə keçib. Yəni, bax, bunu belə bilmirlər də, fəlsəfəsini bilmirlər ki, daxili bazarı qorumaq nədir, niyə gömrük yaradılıb, gömrüyün əsas fəaliyyəti nədən ibarət olmalıdır, bunu da bilmirlər, bunu da qoyduq qırağa. Yaxşı, bunu bilməyə-bilməyə, heç olmasa, bu əlavə pul yığmağı Azərbaycan xalqına təşəkkür elə də. Çünki sənin yığdığın əlavə hər manat mənim cibimdən çıxan bir manatdır. Əlbəttə. Çünki bunu iş adamı cibindən vermir də. Əlavə sən 100 milyon yığmısan, 150 milyon yığmısansa, deməli əlavə ödəniş etdirmisən iş adamlarına, onlar da mənim mal və xidmətin üzərinə gəlib qiyməti mənim cibimdən çıxıblar. İntriqa nədir? Bu komitənin ləğvi ilə bağlı uzun zamandır söhbət getdiyindən, İqtisadiyyat Nazirliyinin birləşdirilmə məsələsi getdiyindən, gömrük komitəsi doğrudan da əsl Sovet kolxoz sədri kimi varlıq müzakirəsi aparır. Daha çox məhsul toplamağa çalışır, daha çox pul yığmağa çalışır və çox təəssüf ki, Azərbaycan prezidenti də bunu təşviq edir. Son açıqlamasında o da prezident də dedi ki, görürsünüz mü, iqtisadiyyatda vəziyyət yaxşılaşır, gömrükdə və vergidə. Bütün yollar Roma'ya. Əlavə vəsait toplanılıb. Gömrükdə və vergidə toplanan əlavə vəsaitin son ödəyicisi mənə. Hə, hökumət və yaxud da prezident demək istəyirsə ki, iqtisadiyyat ağarıb, yəni legallaşıb, lap yaxşı, biz bunun legallaşmanın tərəfdarıyıq. Amma legallaşmanın da bədəlini biz ödəməli deyilik. Əlbəttə, əlbəttə. Natiq bəy, hərdən düşünürəm ki, bax, gömrük komitəsində dərəbəyliyi, prezident bu məsələlər qarşısında əslində onlara cəzalandırmaq yerinə onlara bir növ qahmar çıxır. Yəni, bir sözlə, ölkədə bu qədər əhalinin cibinə girirlər, sahibkar incidilir. Bütün bunların baş verməsində sizli və digər siyasi partiyalarında bir günah var. Çünki izləyicilərimiz zaman-zaman deyirlər ki, partiyalar belə elədi, partiyalar hakimiyyətə qarşı loyal münasibət bəsləyir, birləşmirlər. Bax, mən istəyərdim bir də bir siyasətçi kimi, iqtisadçı kimi yox, siyasətçi kimi bu məsələyə sizin fikrinizi öyrək. Niyə partiyalar bu məsələlər qarşısında aciz qaldılar? Yaxşı sualdır əslində, çok ciddi sualdır və bugünün sualı da deyir, uzun illərin Azərbaycan siyasətində oturuşmuş təəssüf ki, oyun qaydalarının bir nəticəsidir. Birlik modelləri ideya ətrafında olmalıdır. Biz buna qəti əminik. Yəni, şəxs ətrafında qurulmuş birlik modellərinin heç bir effekti olmur. Bir ideya ətrafında, ideoloji xətt üzrə, bir məqsəd uğrunda hansısa bir birlik modellərinə effektiv olacağını əminəm, düşünürəm. Hətta buna biz dəfələrlə çağırış eləmişik. Ən son çağırışımız 2018-ci ilin sentyabr ayında olub. 2019-cu ilin daha doğrusu sentyabr ayında olub. Bizdə belə bir təsəvvür var idi ki, erkən seçki mütləq olacaq, üzü buna gedirdi, müəyyən işarətləri var idi. O zaman parlament seçkiləri bilinmirdi dəqiq, dekabrda bilirsiniz ki, elan elədilər ki, fevralın 9-u olacaq. Və biz məktubla müraciət elədik ölkədə sayılıb seçilən bir neçə müxalif partiyanın sədrinə rəsmi şəkildə müraciət elədik ki, biz seçki istəyirik, onun havasını istəyirik. Yəni, seçki ətrafında birləşək. Yəni, funksional birlikdən sonra. Yəni, bəli, seçki məsələsində birləşək. Bircə platforma hazırlayaq, insanlarımıza birgə mesajlar verək, çağırış eləyək, seçkiyə çağıraq. Hansı partiyalara müraciət? Azərbaycan Xalq Cəbhəsi Partiyasına, Müsavat Partiyasına və bir neçə başqa partiyası, fələmirəmsə, bir Ümid Partiyası ilə də görüşlərimiz oldu. Oradan problem olmadı, əksinə razılıq ifadə olmuşdu Ümid Partiyasından ki, biz işləyə bilərik. Sadəcə orada ehtiyac qalmadı, biz bir-birimizə mani olmamaqla bağlı qərar verdik və heç bir dairədə bizim namizətlər toxuşmadı.
Amma biz Xalq Cəbhəsi Partiyasına da, Müsavat Partiyasına da bununla bağlı müraciət eləmişdik. Hətta bizim keçmiş idarə heyəti üzvləri, yəni hərəkat dövründə idarə heyəti üzvlərindən biri Altay bəy Göyüşov, çox hörmətli bizim professorumuz, ona da bir xahiş elədik ki, bu görüşlərə moderatorluq eləsin. Doğrudan da sağ olsun, getdi, görüşdü, danışdı. Amma təəssüf ki, alınmadı. İlk bizə gələn məsələ bu idi ki, hələ seçkiyə çox var. İkinci bizə gələn məsələ oldu ki, nə seçki? Ölkədə seçki yolla dəyişmək mümkün deyil. Yəni bu seçkilər elan edilməmişdən bir neçə ay öncə? Bəli, bəli, hər seçki bilinmirdi, olacaq, olmayacaq. Biz hətta düşünürdük ki, 20-ci ilin noyabrında olacaq. Normalda elə olmalıydı. Və bizim 2 ilə yaxın vaxtımız var. Ciddi hazırlaşa bilərik, yaxşı hazırlaşa bilərik və müəyyən uğur əldə edə bilərik. Təəssüf ki, bu alınmadı. Yenidən biz düşünürük ki, seçki platformaları ətrafında, məqsəd ətrafında birlik modelləri mümkündür. Çünki Azərbaycanda o şəxslər ətrafında, şəxslərin şəxsi münasibət ətrafında birlik modellərini siz məndən yaxşı bilirsiniz. Bir neçə belə böyük birlik modelləri olub, çox təəssüf ki, ciddi effekt vermir. Çünki Azərbaycan siyasətində ideoloji çəkişmə, ideoloji tartışma yoxdur. Yəni, Natiq bəy, deyirsiniz ki, biz birlik istədik, amma istəmədilər. Yox, biz, mən demirəm ki, biz hansısa bir təşkilatda birləşməyi təklif elədik. Hey, biz dediyim bir məqsəd var da. Seçkinin seçki prosesinin aktivləşdirilməsi yolu ilə, insanların aktivləşdirilməsi yolu ilə siyasi dəyişikliklərə nail olmaq. Belə bir məqsəd qoyduq qarşımıza və örnəklərini də göstərdik. Hələ o vaxt Belarusiyada hadisələr olmamışdı. Amma Gürcüstanda, Moldovada, Ukraynada, bir çox ölkələrdə seçki dalğası yaratdı prosesləri və dəyişikliyə nail olmaq mümkün oldu. Seçki bir seçki günü deyil, yəni oçak bülüten sayılan gün deyil. Bu sürəcdir, dalğadır. Seçkidən sonraki proseslərdə əvvəlkidir və sonraki proseslər, əlbəttə. Yəni buna hazırlıqlar lazım idi. Təəssüf ki, bu olmadı. Bugün bu da bizim qapımız açıqdır. Biz dəfələrlə bunu bəyan eləmişik ki, əgər yaxın zamanlarda, mən əminəm ki, bu proseslər yəni dalana dirənmək üzrədir siyasi proseslər. Çünki Azərbaycanda yeri gəlmişkən iqtisadi problemlərin kökündə də siyasi problemlər durur. Yəni iqtisadiyyat durmur. Yəni idarəetmə problemi durur, siyasi problem durur, sistem problemləri durur, siyasi sistemin özündən qaynaqlanan problemlər durur. Onların həlli yolu, çözümü yolu isə ya birinci referendum, ikinci yeni parlamentin formalaşmasıdır. Mən düşünürəm ki, belə bu yolla da olacaq. Yəni, ola bilər ki, hətta payız aylarında, gələn ilin bəlkə də yaz aylarında, yəni bu yaxın bir neçə ayda, bir yeni seçki sürəci ola bilər. Referendumla da bağlı. Mümkündür. Referendumla bağlı daha real görünür açığı. Çünki yəni qarşıdakı aylarda. Qarşılı aylarda nəyə görə? Çünki ən azından ərazi, inzibati ərazi bölgüsünün dəyişdirilməsi məsələsi ciddi müzakirə olunur. Bu referendumsuz mümkün deyil. Bəli, əlbəttə. Yəni konstitusiyon. Bəli. Çünki prezidentin son fərmanı, iqtisadi rayonların yaranması fərmanı cəmiyyət tərəfindən də yaxşı qarşılandı. Prezidentin özünün də xoşuna gəldi. Yəqin ki bu reaksiyalar Şərqi Zəngəzur məsələsi, Qarabağ iqtisadi rayonu. Adı gözəl. Amma onu inzibati ərazi vahidinə çevirməsən, o iqtisadi rayonlar boş bir şey, heç nə olmayacaq, heç nə dəyişməyəcək. Yəni, Mil, Muğan, Şirvan bölgüsü kimi olub, bir şey olacaq. Ondan qabaq da olub. Ona görə də yəqin ki, bu inzibati ərazi bölgüsü önə çəkilərək referenduma gediləcək. Amma burada ən azından biz istəyərdik ki, proporsional seçki sistemi də bərpa olunsun. Ən azından mer seçkilərinin seçilməsi üçün, böyük şəhər bələdiyyələrinin yaradılması üçün ilkin adımlar konstitusiyaya salınsın. Yəni bunlar olacaq. Bax bu ətrafda, bu mövzular ətrafında istənilən siyasi partiyalarla həm görüşməyə, bir masada oturmağa, danışmağa hazırıq. Və biz bunun normal və yaxşı bir nəticə doğuracağını da düşünürük. Amma burada bir incə məsələ var. Siz də yəqin bunu görmüşsünüz. Heç bir siyasi partiya heç kim ixtiyar verməyib ki, əlinə möhür alıb kimin əsl müxalifət, kimin yalancı müxalifət haqqında bir möhürləsin kimisi alnına, ayağına, əlinə möhür vursun. Bax, bu yanaşmanı da bizim o bəzi dostlarımız kənara qoymalıdır. Heç bir əsl müxalifət mənəm, sən əsl müxalifət deyilsən kimi belə absurd yanaşma yox. Əsl müxalifət nə deməkdir? Bilmirəm. Siz necə düşünürsünüz? Əsl müxalifət problemi bilən və problemi tək tənqid yox, onun çıxış yollarını bilən və ən vacibi bu yola xalqı inandıran. Bax, bu da əsl müxalifət. Biz xalqı inandırmamışıq da bugünə qədər. İnandırsaydı çoxdan dəyişmişdik bu sistem. Bu sistem qədər problemli sistem postsovet məkanında olmayıb. Nə qədər problemlər yaşanır? Yəqin siz qəbul edərsiniz ki, bu ifadələr parlament seçkilərindən sonra
ortaya çıxdı. Elə deyilmi? Yəni sizin partiyanın nümayəndəsinin parlamentə düşməsi ilə bağlı. Biz bizdən öncəki abilərimizdən örnək götürdük də. Bizdən öncəki abilərimiz də orada oturdular parlamentdə. 10 il oturan oldu, 15 il oturan oldu, 15 il oturan oldu. İndi özlərini radikal müxalifət elan edən şəxslər də var onların içində. Yəni onlara mümkün idisə onların orada oturmağı və bu ciddi problemlər yaratmırdısa, Erkin Qədirlinin hansı ki uzun illərdir, yəni parlamentdə ən layiqli insanlı hüquqşünaslardan biridir, orada təmsil olunmasının nə problemi ola bilər? 1996 səslə Erkin Qədirli qalib gəldi. Azərbaycanda ən aşağı göstəricilərdən biridir. Çünki nəyə görə? Orada ən azından normala yaxın seçki prosesinin keçirilməsinə biz nail olduq. Da normala, demirəm, tam normal oldu. Xeyr, orada da problemlər oldu, orada da bülten atılma cəhdləri oldu, saxtalaşdırma cəhdləri oldu. Erkin Qədirlinin xeyrinə saxtalaşdıran hökumət göz yumdu, Erkin Qədirlinin ora keçməsinə mani olmadı. Bunlar razı, özü də elan eləyib də yazı. Amma orada ən çox səs bilirsiniz də hardan gəldi? Ordudan. 598 səs, 600 ordu hissəsi var. Orada 600 səs olmalıydı. 598 yazılar ki, ayıbdır da 600, %100 nəticə dünyanın içi. Heç Şimali Koreyada olmur. Onun heç bir Erkin Qədirliyə gəlmədi bu səslər. Yəni, hökumət rahat saxtalaşdırmaq istəyərsəydi Erkin Qədirlinin xeyrinə, ən rahatı ordudur da bilirsiniz. Mən necə utdurdular 26 yaşlı qızı? Mən 35 saylı dairədə görmüşəm onu. Bəli, mən Erkin Qədirlindən çox səs yığmışam, yeri gəlmişkən. 2100 neçə səsdə mən öz səsimi toplamışdım. Birinci yeri tutan xanım 5400 səsi topladı. Onun 4900-ü ordu və türmələrdən, yəni zindanlardan, həbsxanalardan gəldi. Yəni, demək istəyirəm ki, Erkin Qədirlinin orada təmsilçiliyi əgər bizimlə bağlı şübhələrin artmasına səbəbiyyət verirdisə, bizdən böyük abilərimiz 2000-ci ildə, 2005-ci ildə o parlamentdə oturan insanlardan niyə şübhələnməyə yoxdur? Erkin bəyin son günlər Heydər Əliyevin heykəlinin önündə deputatlarla o çəkdirdiyi fotoda ciddi rezonans doğurdu. Təbii doğurdu, amma mən çox istəyərdim ki, ondan öncəki şəkillər də rezonans doğurlardı. Atatürkün qəbrinin ziyarəti, Ərdoğanla görüş, Çavuşoğlu ilə görüş. Nəyə görsə bunlar görülmədi. Orada protokola uyğun olaraq Atatürkün məzarına ziyarət olunub. Şəkilə baxın, orada Azərbaycandan gedən cəmi 4 deputat var idi, 5 deputat var idi, amma şəkildə 9 nəfər var. O 9 nəfərdən 4-ü, biri Xaricilər Nazirinin protokol rəhbəridir Türkiyənin. İkincisi prezidentin köməkçisidir, üçüncüsü parlament sədrinin köməkçisidir, dördüncüsü də təhlükəsizliklə bağlı bütün prosesi idarə edən şəxsdir. Yəni, protokola uyğun olaraq Atatürkün məzarını ziyarət ediblər, ondan sonra 2015-ci il 15 Temmuz şəhidliyini ziyarət ediblər, Ankarada həlak olan insanları. Ondan sonra da eyni marşrutla da sonra Heydər Əliyev parkını ziyarət ediblər və ondan sonra parlamentə gəliblər, görüşlər keçiriblər, axşam da Ərdoğanla görüşüblər. Yəni, bütün bu vacib görüşlər qaldı bir kənarda, görüntü xatirinə, orada, yəni protokolun gərəyi, orada Erkin Qədirlinin sırf həmin məkanda şəkil çəkdirmək müzakirələrə səbəb olur. Erkin də zəng eləmişdim ona, kiçik bir mətbəx sirrimizi açıb. Dedim, belə də insanlarda belə bir, bəzi insanlar bununla bağlı məsələlərə kəskin reaksiya verir. Deyir, kimlərdir? Bir neçə nəfərin adını çəkdim. Gülə-gülə deyir ki, bəs onlar mənə satqın deyirlər. Dönən ki, satılmışamsa onların yanına rahat edir ki, mən Heydər Əliyevlə şəkil çəkdirirəm. Əgər bunlar, yəni, ya qərar versinlər də, ya Erkin Qədirli satılıb, ya satılmayıb. Satılıbsa, sizə nə qəribə gəlir ki, o şəkil çəkdirmək? Satılmayıbsa, niyə onun üzərinə bir ildən çox düşər atdınız? Niyə onun üzərinə gəldiniz bəs? Yəni, bax, burada problem həm də ondan qaynaqlanır. Mən ona görə müxalifətin birliyi ilə bağlı söhbətləri mən anlaşıqlı qarşılayıram. Cəmiyyət arasında da bunun alıcısı var. Cəmiyyət də belə gözləntisi var. Amma bunu bir fetişə də çevirilməyin əleyhinə. Çünki dəfələrlə birlik modelləri olub, heç bir ciddi nailiyyət əldə edilməyib. Və o birlikdə birləşən insanlar bir müddətdən sonra bir-birlərinə demədiyi sözlər qalmayıb. Belə bir ifadə var, belə işimizin sonuna da yaxınlaşırıq, amma bir sualında qalır. Buyurun. Belə bir ifadə var, çox zaman Azərbaycanda bu siyasi məkanda olanlar arasında da çox istifadə olunur ki, bəlkə də biraz kobud səslənə bilər, amma onun mahiyyəti önəmlidir bizim üçün. Deyir ki, yer bərk olanda öküz-öküzdən görər. Belə bir ifadə də var. Azərbaycanda son 20 ildə siyasi institutları da, medianı da, vətəndaş cəmiyyəti institutlarını da, bax, o ağır duruma salan, çöktürməyə çalışan,
aradan aparmağa çalışan bir hakimiyyət var ki, o hakimiyyətin müqabilində siyasi institutların durumu da göz önündə. Yəni, bəzi, gerçəkdən, bəzi siyasi institutlara baxanda adam utanır. Yəni, bu gerçəkdən bir siyasi institutu, bu ailəsinin xəbəri yoxdur bu adamın partiya sədri olmasının. Və yaxud da ki, qrant uğrunda savaşan vətəndaş cəmiyyəti institutları və ev uğrunda savaşan jurnalistlər, İraq bizlərdən, yəni təbii ki. Yəni, burada da ortalıqda real fakt var. Çox təəssüf olsun. Tam razı, çox gözəl ifadə elədiniz. Az reallıqla üzəyik. Tamamilə doğrudur və çox qəribədir ki, biz bir-bir itirdikdə o, belə deyək də, səngərləri bir-bir itirə-itirə gəldik. Sivil toplumun üstünə getdilər, jurnalistikanın və siyasi partiyaların üzərinə getdilər. Amma bir-bir itirilən o mövqelərin bir analizini mən bugünə qədər görmədim. Mən aktiv siyasi fəaliyyətlə məşğul olmağa başlamışam 2009-cu ildən, 2008-ci ildən, 2009-cu ildən. Yəni, çox ondan qabaq bizneslə məşğul olmuşam, ölkə xaricində dərs demişəm, müxtəlif araşdırmalar. Peşman olmuşsunuz mu siyasi? Yox, açığı yox, çünki mən özümə bir qərar vermişdim ki, yəni, övladlarım böyüyür də, mən istəmirəm onlar xaricdə yaşasın. Aha. Çünki mənim özümə çox böyük təkliflər gəlib də, həddindən artıq böyük təkliflər gəlib ki, istənilən ölkədə yaşaya bilərdim. Amma mən seçimimi Azərbaycandan etdim və heç vaxt peşman da deyiləm buna yeri gəlmişkən. Amma mən istəyirəm mənim övladlarım da burada yaşasın, mənim övladlarım burada vətən deyəndə sevinə-sevinə vətən desin. Ona görə də, məsələn, mən şəxsən öz adıma deyirəm, başqalarından fərqli olaraq mən utandığımdan siyasətə gəldim, ehtiyacdan yox. Əslində mənim maddi durumum da siyasətə gəlməmişdən qabaq daha yaxşı. İndikindən daha iyi. Mənim müştərilərim siyasətə gələndən sonra qalxdılar. Belə deyək. Adam cibindən xərcləməli. Bəli. Yəni, söhbət ondan gedir ki, bizim siyasi səhnənin bir öz ələşdirisinə də, necə deyərlər, Anadolu Türkləri demiş, ehtiyac var da. Niyə bu şəraitə gəldik biz? Niyə 2000-də bu xalifət güclüydü, 2003-də güclüydü, 2005-də güclüydü, 2008-dən sonra zəifləməyə başladı, 2010-da dirçəlməyə çalışdı, yenə zəiflədi, 2013-də biraz baş qaldırmağa çalışdıq, yenə zəiflədi və sonradan total hücumlara məruz qaldı, bütün sektor çöktürüldü. Yəni, bunların səbəbləri ilə bağlı heç kim, başa düşdük də, hakimiyyət baskıcıdır, hakimiyyət avtoritardır, hakimiyyət öz xeyrinə çalışır, özü hakimiyyətdə qalmağa çalışan bir prezident və onun yaxınları var. Bunu anladıqda belə də olmalıydı. Yəni, biz demokratik dövlətdə yaşamırıq ki, hakimiyyətini qorumaq üçün çalışmalıdır adam. Yəni, belə də çalışır. Bundan doğal bu sistemdə nə ola bilər ki? Amma yaxşı, bunu bildik. Biz tərəfdən nə səhvlər olur? Bu müxalif camiyada nə səhvlər olur? Bu səhvlərlə bağlı indiyənə qədər bir normal araşdırma, normal bir tənqidi məqalələr. Bunun patologiyası bəlli olmalıdır. Bəlbəttə, yəni bundan nəticə çıxartmalıyıq da. Biz, niyə görə biz illərdir görmüşük ki, siyasi partiyaların birləşib-birləşməməsi siyasi partiya liderlərinin bir-birinə münasibəti ilə ölçülür. Bəli. Natiq bəy, verilişimizin sonuna gəlib çatdıq. Mən sonda bir məsələni də sizdən soruşmaq istəyirəm. Azərbaycan hakimiyyəti bu il yarım ərzindəki dünyanı çəngini alan pandemiya dönəmindən də belə deyək, üzağı çıxa bilmədi. Yəni, dünyanın müxtəlif ölkələrində bu problemdən üz-üzə gəldilər. Çıxanlar da oldu, üzağı çıxmayanlar da oldu. Azərbaycan ikincilərin sırasındadır. Bir müddət o ödənişləri, müavinətləri verdi. Sonra onlarla bağlı da manipulyasiyalar. Görünən budur ki, bu proses davam edir. Maska taxma, maska taxmama, sonra sentyabrın birindən daha da fərqli bir sistem tətbiq olunacaq artıq, deməli, sosial tələblər daha da çoxalır. Yəni, COVID pasportlar olacaq. Necə düşünürsünüz, bu proses nəyə doğru gedir və bu proses müqabilində, məsələn, siz hakimiyyətdə olsaydınız, hansı addımları ata bilərdiniz? Mən istəyərdim sonda izləyicilərə bununla bağlı məlumat. Çox yaxşı sualdır və biraz da, daha doğrusu, qəliz də sualdır əslində. Pandemiyanın əvvəlki ayları ilə indiki aylar arasında fərq olmalıydı. Bax, bu fərq görünmür, çox təəssüf ki. Yəni, dünyada virus tanınmırdı, bilmirdik, dünyada tanınmırdı, bunun müalicəsi necə olacaq, necə yayılır, buna vaksin tapmaq mümkün olacaq, olmayacaq. Yəni, müxtəlif qorxular var idi və o cümlədən Azərbaycan da tanımadığına görə mart ayında sərhədləri bağladı, metronu bağladı, sərt karantin tədbirlərinə getdi. Xəstəxanalar, modul tipli xəstəxanalar tikildi, səhvələ mürəmsə 7000-ə yaxın süni nəfəs aparatları alındı. Bunlar hamısı çox yaxşı. Bunun başqa yolu yox idi. Dünya necə gedirdisə, bunlar da elə gedirdilər.
Sonradan bu sərt karantin tədbirləriyle oynamağa başladılar. Bax, problem orada yaşanmağa başladı. Ya şənbə bazarı ümumiyyətlə hər çörək satmağı belə qadağan elədilər 2 həftə iyun ayında keçən il hatırlayırsınızsa. Və məntiqlə nə olmalıydı? Evlərə baskın, polisin baskın. Məntiqlə nə olmalıydı? 14-15 gündən sonra kəskin qırılması olmalıydı. Virusun hamımız evdə, bayra çıxmağa imkan yox, polis küçələri gəzir. Amma heç nə, əksinə iyunun sonunda birdən-birə virus artmağa başladı. Sonra vaksinləşmə ilə bağlı Azərbaycanda vəziyyət digər ölkələrə nisbətən yaxşıdır, daha yaxşıdır doğrudan da, hətta qonşu ölkələrimizə nisbətən də yaxşıdır. Amma yenə görürük ki, yoluxma halı ilə bağlı artımlar var, yenə qapanma söhbətləri dolaşır payız aylarında. Bax, bu artıq mümkünsüz bir yanaşmadır. Azərbaycan növbəti lockdownlara nəinki hazır deyil, Azərbaycanda həm ciddi sosial, siyasi və psixoloji problemlərin yaşanmasına səbəb ola bilər. Yəni, lockdown söhbətini ümumiyyətlə yığışdırmaq lazımdır, qapanma söhbətini arxa plana atmaq lazımdır. Covid pasport məsələsi isə mən insan haqlarının kobud şəkildə pozulmasına və müdaxiləsi kimi dəyərləndirirəm Covid pasportları. Azərbaycan Konstitusiyasında hamımız bərabər hüquqlara malikik, ən azından kağız üzərində də konstitusiyada. Amma bu COVID pasportu olanlara əlavə üstünlüklərin verilməsi doğru deyil. Dünyada da bununla bağlı bilirsiniz ki, böyük kampaniyalar gelir. Britaniyada, Fransada, Avropa Birliği ölkələrində, Amerikanın 14-15 ştatında çox ciddi kampaniyalar gelir ki, bu COVID pasport məcburi olmasın. Amma vaksinləşmə lazımdır mı? Lazımdır. Yəni, vaksin daha çox artsa, yəqin ki, pandemiya ilə bağlı məsələlərin ikinci plana keçməsi, inşallah heç olmasa bu ilin sonu gələn il əvvəli, bu bəladan hamımızın qurtulması mümkündür. Amma dünyada da gedən trend onu göstərir ki, hamı indi 4-cü dalğadan danışır, 5-ci dalğadan danışır. Bax, bu artıq insanlarda bir psixoloji gərginlik yaradır və mənə elə gəlir ki, COVID-lə bağlı problemlərin əgər davam edəcəyi isə dünyada çox böyük təlatumlar, hətta üsyanlar gözlənilə bilər. Necə ki, bu yaxınlarda bunu mainstream media vermədi, nə BBC, nə Euronews, amma Londonda 1 milyona yaxın insan çıxıb mahnı oxudu COVID pasport əleyinə, ümumiyyətlə bu zorla, zorən vaksinləşmə əleyinə. Yəni, dünyada da buna qarşı etiraz var. Hə, biz olsaydıq, nə edə bilərdik? Açığı, pandemiyanın əvvəlində istənilən hökumət, indiki hökumətin atdığı adımları atmalıydı. Müəyyən qapanmalar getməlidir ki, zaman qazanır. Nə, ilkin adımlar olmalıydı. İlkin adımlar olmalıydı. Amma sonrakı adımlarda, sosial məsələlərdə və biznesə dəstək məsələlərində Azərbaycan hökuməti sinifdə qaldı. Hətta qonşu ölkələrimizə nisbətən sinifdə qaldı. Biznesə dəstək çox cüzi oldu və ona görə də indi qapanmalar, biznesin bağlanmaları, işsizliyi artır. Sosial məsələləri üzlərinə gözlərinə bulaşdırdılar, 190 manat məsələsi kifayət qədər ciddi narazıçılıq yaratdı. Əvvəl dedilər 200 min nəfərə verəcəyik, sonra gördülər, yox, vəziyyət pisdir. 600 min oldu. Və kim bunlara demişdi ki, 600 min sırasını, məhdudiyyətini qoysunlar. Bu da absurdur. Siz nə bilirsiniz axı hökumət olaraq ki, nə qədər müraciət olacaq? Doğru. Mən onlarla insan tanıyıram şəxsən bizə müraciət edənlər arasındakı yer dolduğuna görə onların ərizəsi qəbul olunmadı. Bütün kriterlərə görə adama düşür. Bütün kriterlərə uyğun gəlir. Amma deyirlər ki, 600 min dolub da 600 min birinci adam ola bilməz. Bax, bu absurd idi. Bu say məhdudiyyətini niyə qoymalı? Doğru. Bax, bunu qoymaya bilərdi hökumət olsaydı. Sosial problemlərə, sosial ödənişlərə daha çox artırılmasına çalışardı və ən əsası biznesə daha böyük dəstək olardı. Çünki biznesə dəstək, kiçik orta sahibkarlığa dəstək ona görə vacibdir ki, onun multiplikativ effekti var. Bu iş yerləri yaradır. Bir müddətdən sonra vergi ödənişləri artır, ölkənin iqtisadi vəziyyətinə müsbət təsir edir. Bizdə iş adamlarını, kiçik orta sahibkarlığın başına min oynaşdılar. Nə icarə pullarına kömək oldu, nə bank kreditlərinə kömək oldu və bu dəqiqə çox ciddi problemlər var, inandırım sizi. Bir çoxlarının 10 minlərlə borcu var. Borcuların borcun içindədirlər, iş adamları borclarını qaytara bilmirlər, kredit borcları boğaza çıxıb, ona görə də son aylar sürətlə, yəni taksi kreditlər, o problemli kreditlərin artmasının şahidi oluruq. Vətəndaşların kreditlər, ödənişləri ilə bağlı problemlər yaşanır, gəlirləri azalır. Yəni çox ciddi problemlər var, bugün də var. Və ona görə də əgər bizim dövrümüzdə belə bir hadisə, yəni biz hökumət olarkən belə bir hadisə olardısa, ilkin mərhələdə, yanaşmada bir problem görmürəm, normaldır. Amma növbəti mərhələlərdə həm sosial ödənişlərlə bağlı, həm biznesə yardımlarla bağlı Azərbaycan hökumətli kimi sinifdə qalmazdır. Çox təşəkkürlər, Natiq bəy. Mən düşünürəm, fərqli məsələlərə münasibət bildirsək də, əslində mahiyyətcə hamısı
milletimizin, əhalinin, vətəndaşlarımızın rifahına yönelen bir haldır. İstər siyasi mövzuda, istərsə də sosial-iqtisadi mövzularda. Əziz izləyicilər, bugünkü verilişimizin açıq söz proqramında qonağımız Respublikası Alternativ Hərəkatının icra katibi, iqtisadçı Natiq Cəfərliydi. Natiq Bey'e təşəkkür edirik. Təşəkkür edirik. İzləyicilərimizə təşəkkür edirik və sonda çox xahiş edirik ki, verilişimizi bəyənin, paylaşın ki, alternativ fikir daha geniş auditoriya gedib çata bilsin. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.